planlanma, vaxtın idarə edilməsi, çeviklik və əsasən komanda işi sizin hədəflərinə çatmaq üçün köməklik edən bir amillərdir. Biz belə deyim, təcrübələrimizi həm qazanırıq, həm ötürürük, yəni təmsilçilik. Mən düşünürəm ki, orada qurulan dostluqlar da əsas rol oynayır. Hər hansı bir yarışmaya qatılmamışdan əvvəl və yaxud sonra həmin mükafat mənə nə qazandıracaq? Siz xarici gedəndə də sizi ilk növbədə azərbaycanlı kimi görürlər. Fərd olaraq görmürlər. İyulun 17-si, saat 19-da, 2x2 Mədəniyyət kanalında.